Çok hürmetli prezidentimiz, Cenab-ı Ali başçımız. Gördüğünüz bu arazi Qaradağ rayon, Massiv, Ələt kəsəbəsi, Massiv 3'dür. Hal hazırda baxın, burada təcili belə yardım, burada ölen olsa girə bilmir bu massivə. Qaz yox, işıq yox, bələdiyə nümayəndəliyi, torpaqları satıb, millət burada ev tikib, lakin qaz, sizə müraciətimiz də olsa da, hələ də qaz, işıq xətti çəkilmir bura. Yarıya kimi çəkilib, yarıya kimi millət burada soyuqdan ölür. Yol yoxdur, baxmayaraq ki, magistral xətti, həmin bak gördüyünüz ağaçlıq magistral xəttinin düz yanıdır. Oradan bu əraziyə, bu qutaracaq əraziyə satdığı torpaqların qabağı ilə bir asfalt belə çəkilmir ki, bu millət heç olmasa evlərin qabağı ilə bir asfalt çəkilsin ki, bura kimi, bu dəniz yoluna kimi. Heç olmasa millət burada yağış yağanda bir təcili yardım, ev yanarsa kiminsə evi, bura nə yangın söndürən nə veya təcili yardım gəlmir. Bəs biz dərdimizi kimə deyə? Sizə də dəfələrlə müraciət eləmişik, bilmirik, məktub gəlir, gəlmir. Heç nə bir əhəmiyyət verən yoxdur. Baxın, göstərdiyim o qırmızı evin yanına kimi işıq stolbaları gəlir. Oradan bu yana bizə çəkməyə pul istəyirlər, çəkmirlər. Həmin o yuxarı işığı yanan göstərdiyim evin tuşuna kimi qaz xətti gəlir. Oradan bu yana qaz xəttini vermirlər. Pul istəyirlər millətdən. Bəs buna bələdiyə hara baxır? Buranın icra nümayəndəliyi hara baxır? Millət burada soyuqdan ölür. Yolsuzluq. Bir dənə bax o ağac görülən ağaclığın qırağı asfaltdır. Magistraldır. Oradan 2-3 kilometr bu yana cəmaatın heç olmasa magistrala çıxmağa bir asfalt xətti çəkilmir ki, cəmaat buradan bir yolla heç olmasa magistrala çıxa bilsin. Yağış yağı vəl hazırda, bax bu dəqiqə təcili yardım çağırmışıq, deyir ki, yol qırağına çıxardın xəstəni. Bəs biz neyniyək? Hara müraciət eləyək? Sizdən kömək diləyirik, necə ki Qarabağımızı azad elədiniz var gücünüzlə. Bizim də bu Qaradağ rayon Ələt kəsəbəsi Massiv 3 deyilən ərazinin işıqlanmasına, asfaltlanmasına, bu Massiv 3'ün aralarına, evlərin qabağına, asfaltın çəkilməsində, qaz işığın verilməsində bizə dayaq olun. Biz daha ölürük burada, cənab prezidentimiz. Biz daha zülüm çəkirik burada. Sotu 2000-dən, 1500-dən torpaqları satıb ciblərinə qoyublar. Torpağı satanda, torpağın pulunu alanda pul bələdiyyəsi hamısı qəşək tapılır. Ev tikiləndə, rüşvət alanda hamısı qəşək tapılır. Amma ki, bugünkü gündə millət burada zillət içində yaşayır, yolsuzluq, skoru girmir. Baxın, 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 bax, bu şəraitdir bizdə. Nə bura təcili yardımı girir, nə bir şey eləyir. Baxın, bu yolda düz gedir həmin asfalt yola birləşir. O asfalt yoldan, bax, düzünə belə gəlir cənab prezidentimiz. 2-3 kilometr yoldur bu ağ, belə deyək, o evə kimi. Onun qabağı ilə bir magistral yol çəkmirlər ki, heç olmasa millət bir asfalt çəkmirlər ki, millət buradan ayaqla da varsa trasa kimi, yolun qırağına kimi çıxa bilsin. Nə təcili yardımı gəlir, nə yanğın olsa yanğın maşını gəlir. Bax, biz bu zillətdə yaşayırıq, bu zülümdə yaşayırıq. Bəs biz müraciətimizi hara eləyək? Dəfələrlə də müraciət eləyirik, baxan yoxdur, qalmışıq pis vəziyyətdə. Budur mu? Burada əksər yaşayanların hamısı hərbiçi, hərbi qospitalın hərbiçilərə canlarını qoymuş, fəda eləmiş hərbiçi anabacıların, tibb işçilərinin torpaq alıb çıxdığı hamısı evlərdir. Budur mu hərbiçilərə qoyulan, bəzi məmurlar tərəfindən qoyulan qiymət? Bugünkü gündə biz qalmışıq lıx palçığın içində. Xəstəmiz var, təcili yardım çağırırıq, təcili yardım hayımıza gəlmir. Deyir ki, biz ora girə bilmərik, batıb qalacaq. Bəs biz necə eləyək? Nə yolsuzluq, işıq yox. Yenə də göstərirəm, bax, o evdən bu yana işıq stolbaları bastırmır Azər işıq. Deyir ki, 3000 pul yığın, bastıraq.
Həmin o Qaraçını damdan bu yana, bax göstərilən Qaraçını damdan da bu yana qaz xətti var. O evə kimi o evdən bu yana qaz xəttləri çəkmir ki, millət qaz sayğacları alıb qazdan istifadə eləsinlər. Baxın, həyat sönüb bu dəqiqə burada heç kim evindən çölə çıxa bilmir. Yaşayanlar, biri mən ancaq qapımın ağzından o tərəfə çıxa bilmirəm. Nə var ki, bura lıx balçıqdır. Baxa da bilərsiniz. Çəkirəm. Cənab prezident, biz burada bu zillətdə yaşayırıq. Bura maşın belə girmir. Bəs biz necə eləyək? Bizim yaşayışımız budur. Bata bata, lıqqalar. Baxın, səhər hərbiçi xanım işdən gəlib, hərbi hospitaldan. Həmin onun gəldiyi cığırlardır. Lıxa bata bata, lıxa bata bata. Bəs bu torpaqları satan, necə deyərlər, bələdiyyəsidir, icra nümayəndəliyidir. Hara baxır, millət burada zülüm içində yaşayır, amma vecinə alan yoxdur. Baxın, massiv 3, Qaradağ rayonu, Ələt qəsəbəsi massiv 3. Əksəriyyəti də həmin gördüyünüz bu ərazidə yerləşən hərbi hospitalın tibb işçiləridir. Bəs biz bu şəraitdə necə yaşayaq? Yaşadığımız gün də budur. Baxın. Cənab Ali Başçım, sizdən çox artıq dərəcədə xahiş edirik. Bu massiv 3-ün son nöqtəsidir. Bura bir yol çəkilməyinə, asfalt, ara küçələrə və bu evlərin ümumilikdə qabağının, asfaltın çəkilməyinə, 3-4 kilometri yolun asfaltın çəkilməyinə bizə dayaq olun və bizim bura ümumilikdə qazın işığın verilməyində bizə kömək olun. Biz keçən avqust ayında da, sentyabr ayında da sizə müraciət eləsək də hələ də heç bir milləti nəzərə alan yoxdur. Çox xahiş edirik. Nə internet xətti var, nə telefonu var. Telefona müraciət edirsən, deyirlər, blok yoxdur. Blokdur, artırın, cəmaata telefon xətti verin, internet verin. Bu nə didarsızlıqdır. Bələdiyə müraciət edirsən, gedin müraciət edin. Bəs bələdiyə bu torpaqları satanda bilmirdi ki, burada belə olacaq, millət burada zülümü çəkəcək. Xahiş edirik. Qaz yox, işıq yox. Yenə də təkrar edirəm, cənab Ali Başçımız. Tək sizi qumanımız bilirik. Bilirik ki, sizin barmaq qoyduğunuz yer işıqlanır, gül olur, çiçək olur. Ona görə də sizə müraciət edirik. Allah sizi var eləsin, xalqımızın başı üstündən əksik eləməsin. Xahiş edirik, biz Qaradağ rayonu, massiv 3 Ələt cəmatına da kömək edirik. Mənim sözüm bu qədər. Var olun, Allah sizi var eləsin.